Sabahın xeyir əziz balıqçılar, gördüyünüz kimi artıq gəlib çıxmışıq. Deməli, Kür çayının üzərindəyik. Bura hansı tərəfdir? Səlyan, gördüyünüz kimi orada Kür Xəzər restoranı var. Səlyanla Neftçilanın arasında Kür Xəzər restoranı. Onun üzbəyiz, Kür axır. Gəlmişik bura. Orada gördüyünüz kimi balıqçılar var, balıq tuturlar. Onların dediyinə görə artıq burada sazan, yaxşı sazan çıxır. İndi bu günləri yoxlayacaq, görə nə göstərir özünü, nə deyir. İnşallah balıq tutduqca çəkib göndərəcəmiz. Gördüyünüz kimi artıq orada qardaşlar birini gətirirlər, çıxartdılar, maşallah iri balıqdır. Yəni burdan yaxşı çəkilər çıxır, inşallah biz də spinninglərimizi atmışıq, spinninglərimiz yerindədir, inşallah ki bizim də balığımız gələr. Gördüyünüz kimi ufacdır, balacadır. Biz bu balığı bıraxacaq suya. Bura Kürün qırağında ayaq gördünüz. Və bu balıq bizim qırmağımıza düşdü. Soxulcana. Biz bunu bıraxacaq suya. Gördüyünüz kimi bir dənə karp tutduq. Yəni belə dildə isə karas. Sadəcə olaraq tordan çıxma balığı oxşuyur. Gördüyünüz kimi pulları zədəlidir. Bunu da bıraxacaq suya. Çünki balacadır. Geçsin böyrləri gəlsin. Böyrlərini tutarıq inşallah. Ya Allah. O da getdi yaşamağa. Balaca balıqları. Gördüyünüz kimi mənzərəsi gözəldir. Bu tərəfdə laf əla mənzərə var. Amma bu tərəfdə biraz seyrəli idi. Hələ ki balıq işləmir, zəifçili idi. Belə. Karpımız gəldi. Bu pis deyil, hər bir şey. Bu soxulcana. Biz kimi duplet gəldi. Şamayka, şahmayı və karas. Görürsünüz. Bu dupletimiz. Saat hər dəsə 4 olar. Balıq indi başlayıb işləməyə.